Bir də xoş gördük hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Studiyada Əsmər Vəlisoydu. Qazaxıstanın Almatı şəhərində Ceyhun Bayramov və Ararat Mirzayan arasında keçirilən görüşdə bəzi razılıqlar əldə edilib. Təfərrüatlar bir qədər sonra anonslardan başlayaq. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri danışıqları davam etdirəcək. Almatıda razılıq əldə olundu. Müdafiə Nazirinin müavini, Hərbi Hava Qüvvələrinin komandanı general-leytinant Ramiz Tahirov ehtiyata buraxıldı. Zakir Həsənovun rəhbərliyi ilə toplantı keçirildi. 20 ilin ən güclü maqnit qasırğası gözlənilir. Günəşdəki partlayışlar yerdə hansı fəsadları törədə bilər? İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Şuşa şəhərində Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalının açılışında iştirak ediblər. Dövlət başçısı tədbirdə çıxış edib. Sonra İSESKO-nun baş direktoru Salim bin Məhəmməd Əl-Malik çıxış edib. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan arasında 10-11 may tarixlərində Qazaxıstanın Almatı şəhərində danışıqlar aparılıb. Nazirlər və onların nümayəndələr heyətləri Azərbaycan və Ermənistan arasında sülhün və dövlətlərarası münasibətlərin təsis edilməsi haqqında ikitərəfli saziş layihəsinin müddəalarının müzakirəsini davam etdiriblər. Tərəflər hələ də fikir ayrılıqlarının mövcud olduğu açıq qalan məsələlər üzrə danışıqları davam etdirməyə razılaşıblar. Azərbaycan Müdafiə Nazirinin müavini, Hərbi Hava Qüvvələrinin komandanı general-leytinant Ramiz Tahirov hərbi xidmətdə olmağın son yaş həddi nəzərə alınmaqla ehtiyata buraxılıb. Müdafiə Naziri general-polkovnik Zakir Həsənovun rəhbərliyi ilə keçirilən toplantıda Prezident İlham Əliyevin bununla bağlı müvafiq sərəncamı diqqətə çatdırılıb. Zakir Həsənov Azərbaycan ordusunun digər qoşun növləri kimi Hərbi Hava Qüvvələrinin də Vətən müharibəsi və digər əməliyyatlarda fəaliyyətinin Ali Baş Komandan tərəfindən hər zaman yüksək qiymətləndirildiyini xüsusi vurğulayıb. Müdafiə Nazirliyinin rəhbər heyəti Azərbaycan ordusunda uzun müddətli qüsursuz xidməti, ölkənin müstəqilliyi, ərazi bütövlüyünün qorunub saxlanılmasında və hərbi xidmətdə xüsusi xidmətinə görə general-leytinant Ramiz Tahirova təşəkkür edib və ona gələcək həyatında uğurlar arzulayıb. Davam edirik. Fransanın Evan-le-Ben şəhərində Xurşud Banu Natəvanın heykəlinə qarşı törədilən vandalizm aktından sonra abidə ərazidən götürülmüşdü. Bərpa edilən heykəl Parisin mərkəzində ucaldılıb. Açılış mərasimində bu ölkədəki səfirimiz Leyla Abdullayeva da iştirak edib. Fransanın paytaxtı Parisdə 19-cu əsr tanınmış Azərbaycan şairi Xurşud Banu Natəvanın heykəlinin açılışı olub. Azərbaycan Mədəniyyət Mərkəzində baş tutan açılış mərasimində ölkəmizin Fransadakı səfiri Leyla Abdullayeva, fransalı siyasətçilər, iş adamları, jurnalistlər və digər şəxslər iştirak ediblər. Tədbirdə çıxış edən səfir Leyla Abdullayeva Azərbaycanın dahi şairinin həyat və yaradıcılığından danışıb, heykəlin Fransanın Evian-Löbən şəhərində uğradığı vandalizm haqqında qonaqlara məlumat verib. Xatırladaq ki, heykəlin üstünə qırmızı boya atılmışdı. Həmçinin daha sonra heykəlin gözlərinin çıxarıldığı, adının və Azərbaycan yazısının yazıldığı hissələrə qırmızı boya çəkildiyi, bununla yanaşı abidənin burun və barmaq hissələrinin qırıldığı da müəyyən edilib. Artıq bərpa olunan görkəmli heykəl Parisin mərkəzində yerləşdirilib. Ermənistanda vəziyyət hər keçən gün daha da gərgin hal alır. Bu dəfə Paşinyanın İrəvanın Eçmədzin rayonuna səfəri öncəsi silahlı şəxslər saxlanılıb. Bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Ermənistan polisi Eçmədzində silah sursat gəzdirməkdə şübhəli bilinən 6 nəfəri saxlayıb. Bu barədə Ermənistan Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Başnazir Nikol Paşinyan Eçmədzinə səfər edəcək, yerli sakinlərlə görüşəcək. Polis hökumət başçısının səfəri ərəfəsində məktəblərdən birində etiraz aksiyası keçirməyi planlaşdıran bir qrup şəxsi də saxlayıb.
Məlumat üçün bildirək ki, Ümum Erməni Katolikosu 2-ci Qaragenin iqamətgahı Eçməyədzin kilsəsindədir. Qeyd edək ki, aprelin 19-undan etibarən Kirans kəndində baş nazir Nikol Paşinyana qarşı etiraz aksiyası başlayıb. Buna səbəb kimi Azərbaycana məxsus olan 4 anklav kəndin geri qaytarılması göstərilir. Vətən naminə Tavuş Hərəkatının lideri, arxiyepiskop Baqrat Qalstiyanın başçılığı ilə keçirilən etirazlar paytaxt İrəvana qədər çatıb. Yeri gəlmişkən, qeyd edək ki, paytaxt İrəvanda və bir sıra regionlarda itayəsizlik aksiyaları başlayıb. Arxiyepiskop Baqrat Qalstiyanın çağırışı ilə etirazlara qoşulan vətəndaşlar bir neçə küçə və prospektləri bağlayıblar. İrəvanda və Ermənistanın bir sıra regionlarında arxiyepiskop Baqrat Qalstiyanın çağırışı ilə itaətsizlik aksiyaları bərpa edilib. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Belə ki, paytaxtda bir neçə küçə və prospektlər artıq bağlanıb. Etirazçılar Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiyası prosesinin əleyhinədilər. Qeyd edək ki, aprelin 19-unda Ermənistan və Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 8-ci görüşü keçirilib. Görüş zamanı Qazaxın Ermənistan tərəfindən işğal olunan 4 kəndinin Azərbaycana qaytarılması barədə razılıq əldə edilib. Bugün və sabah güclü maqnit qasırğası gözlənilir. Bu hal 2005-ci ilin avqustundan sonra ilk dəfə qeydə alınıb. Alimlər bildirir ki, maqnit qasırğasından G5 həddinə çatması yerdə müəyyən fəsadlara səbəb ola bilər. Mayın 11-i və 12-si tarixlərində bizi son 20 ilin ən güclü maqnit qasırğası gözləyir. Bu cür təbii fəlakətlər zamanı peyklərin, kabellərin sıradan çıxması, internet əlaqəsinin kəsilməsi, hətta qlobal böhran qeydə alına bilər. Bu sözləri Şamaxı Astrofizika Rəsədxanasının elmi işçisi Aynur Abdulkərimova bildirib. Maqnit qasırğasının gücü G4 səviyyəsinə, hətta 15% ehtimalla G5 səviyyəsinə qədər qalxa bilər ki, bu da ən yüksək səviyyəli və ekstremal qasırğa ola bilər. Qasırğanın sakitləşməsi də hardasa 2-3 gün müddətində olacaq. 13 may, 12 may tarixlərinə qədər artıq Kəlmanqit sahəsi yenidən sakitləşərək öz əvvəlki vəziyyətinə qayıdacaq. Günəşdəki maqnit qasırğaları meteo həssas, yaş 60-dan yuxarı və hər hansı bir xəstəliyi olan insanlarda narahatlıq yarada bilər. Xüsusilə arterial hipertaniyadan əziyyət çəkən, ürək damar sistemi xəstəliklərindən, ikinci tip şəkərli diabetdən əziyyət çəkən və eyni zamanda bir sıra nevroloji xəstəliklərdə də öz təsirini göstərə bilər. Həmçinin həyəcan təşviş pozuntularda da mənfi təsirini göstərə bilər və bu səbəbdən də əgər bu kimi hallar olarsa, təbii ki, həkimə müraciət etmələri və daimi dərmanlarında bir düzəliş etmələri tövsiyə olunur. Onu da qeyd edək ki, ölkəmiz orta coğrafi enlikdə yerləşdiyinə görə biz bu qasırğanın güclü təsirini bir o qədər də hiss etməyəcəyik. Buna baxmayaraq, sağlamlığında həssas dönəmlərdən keçənlərin diqqətli olmağında fayda var. Son zamanlar nəinki Azərbaycanda, bütün dünyada xarici görünüşünü əməliyyat etdirib dəyişən insanların sayı artır. Statistikaya görə hər il milyonlarla insan bədənini gözəlləşdirmək, komplekslərdən qurtulmaq üçün estetik cərraha üz tutur. Burun, üz quruluşunda aparılan müxtəlif əməliyyatlarla yanaşı, anadan gəlmə qüsurları, qəzadan yaranmış çapıqları aradan qaldırmaq istəyənlər də az deyil. Bütün bunlar insanların zahiri görkəmində xeyli dəyişikliklərə gətirib çıxarır. Bəs görəsən, üz cizgilərini başqalaşdıran insanlar şəxsiyyət vəsiqələrini də dəyişdirməlidirmi? Ətrafınızda plastik əməliyyatlar, cərrahi müdaxilələr nəticəsində üzü tamamilə dəyişən insanlar varmı? Bəli, var. Dostumun tələbə kartında şəkli fərqlidir. Sonra görəndə indiki şəklindən belə baxırlar ki, hansı restorana falan girəndə görürsən ki, deyil, belə baxır üzünə ki, yəni bu sizsiz. Yəni. Olub elə bir şey, ki, məsələn, yaxın ətrafımdakı insanlar gedib üzünə müdaxilə ediblər, üz dartılmaz falan, olub ki, yaxşı olub. Üz cizgiləri tamam dəyişilib. Nə bilim, yəni belə tanınmaz olub da, həm də biraz abartıcı olub, çox belə köbut olub.
Sosial şəbəkədə kosmetoloji prosedurla 10 yaş cavanlaş, kiçik müdaxilə ilə şok dəyişim başlıqlı reklamlara sıx rast gəlirik. Düzdür, cərrahi müdaxilələrlə üzdə bəyənilməyən nahiyələri düzəltmək, anadan gəlmə və ya qəzadan sonra yaranan qüsurları aradan qaldırmaq qəbul olunandır. Lakin cərrahlar bildirir ki, onlara daha çox üzünü tamamilə dəyişmək və ya özünü kiməsə oxşatmaq istəyənlər müraciət edirlər. Prosedurdan sonra zahiri görünüşü kəskin dəyişənlər var ki, bu da onlara sənəd təqdim edir. Dərkən problem yaradır. Demək olar ki, gündə 8-10 nəfər insan müraciət edir. Ən çox bu kişilər də qeyd alınır. Elə insanlar var ki, gəlir ki, mən full dəyişmək istəyirəm, ümumiyyətcə. Kişilər ən çox Hollywood ulduzlarına bənzəmək istəyir. Bəzən elə hallar yaranıb ki, mənə zəng eliblər hava limanına ki, bəs belə-belə problem yaşayıram. Biz özümüz belə danışmışıq o həmin hava limanı işçiləri ilə ki, bəli biz eləmişik. Bizdə köhnə prosedur şəkilləri olub, əvvəl sonrasını atmışıq WhatsApp üzərindən. İnsanın kimliyini təsdiq edən sənəd şəxsiyyət vəsiqəsidir. Bəs görəsən, cərrahi müdaxilələrdən sonra siması şəxsiyyət vəsiqəsindəki şəkillə fərqlənən insanlar yeni vəsiqə almalıdırlarmı? Qanunvericilikdə bu məsələ necə tənzimlənir? Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi haqqında qanunun 3-cü maddəsinə əsasən şəxsiyyət vəsiqəsinin üzərində beynəlxalq mülki aviasiya təşkilatının, yəni ICAO-nun tələblərinə uyğun fotoşəkil yerləşdirilir. Şəxsiyyət vəsiqəsinin 10 ildən bir yenilənməsi tələbi həm də şəxsin üzv quruluşunun dəyişməsindən qaynaqlanır. Şəxsiyyət vəsiqəsinin üzərində beynəlxalq mülki aviasiya təşkilatının tələblərinə uyğun olaraq maşınla oxuna bilən 3 zolaqlı optik nəzarət oxunuşu hissəsi yerləşir. Fotoşəkil beynəlxalq mülki aviasiya təşkilatının 9303 nömrəli sənədinə əsas aydın olmalı, eynək və şapka şəxsin üzünün görünməsinə mani olmamalı, şəxsin şəkli son 6 aya aid olmalıdır. Kosmetoloji əməliyyat nəticəsində pasiyentin əvvəlki görünüşünü tamamilə dəyişən həkim bu barədə aidatı dövlət orqanlarına mütləq qaydada xəbər verməlidir. İnzibati xətalar məcəlləsinin 565-ci maddəsinə əsasən şəxsiyyət vəsiqəsi olmadan bir aydan artıq yaşamağa görə xəbərdarlıq edilir və şəxs 20 manat məbləğində cərimə olunur. Məsələ ilə bağlı Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, plastik əməliyyatdan sonra üz cizgilərində kəskin dəyişikliyi baş veribsə, şəxsiyyət vəsiqəsi məcburi halda dəyişdirilməlidir. Vəsiqəni almaq üçün asan xidmətə yaxınlaşdıqda estetik sənədlər və eyniləşdirmə aparmaq tələb olunur. Həmin şəxsin yaxın qohumları çağırılır və aktlaşdırma aparılır. Belə, hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Konnektivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşmək ümidi ilə özünüzə yaxşı baxın.